Anımsadı, hörmətli millətvəkilləri. Xalqımızın vətən müharibəsində tarixi qələbəsi ilə yadda qalan 2020-ci ildə köləli müasir formalarında olan insan alveri ilə mübarizə bir an belə səngiməmiş, əksinə əvvəlki illərdə əldə edilmiş uğurların inkişaf etdirilməsi başlıca vəzifələrdən olmuşdur. Ancaq məlum olduğu kimi, ötən il dünyada pandemiyanın doğurduğu problemlər və sosial-iqtisadi fəsadlar əksər ölkələrdə insan alveri nə məruz qalma risklərini dəfələrlə artırmışdır. Pandemiya paralel olaraq cinayətkar qruplaşmalar üçün yeni imkanlar açmış, məcburi əmək, məişə zorakılığı ilə müşahidə olunan cinsi istismar halları ölkə daxili insan alveri cinayətləri xeyli çoxalmışdır. BMT-nin insan alveri ilə bağlı ümumdünya hesabatına əsasən qlobal miqyasda müəyyən edilmiş qurbanların 50% cinsi istismara, 38% məcburi əməyə məruz qalmış, 6% cinayətkar fəaliyyətə cəlb olunmuşdur. Qalanı dilənçilik, məcburi nikah, insan orqanlarının alqı-satqısı və digər məqsədlər üçün istismar edilmişdir. Sözsüz ki, koronavirus infeksiyası ilə bağlı ölkəmizdə də tətbiq edilən məhdudiyyətlər insan alverinə qarşı mübarizədə planlaşdırılan tədbirlərin tam kəsilməsini istisna etmişdir. Bununla belə, insan alveri cinayətlərinin aşkarlanması və qarşısının alınması, onlara şərait yaradan halların müəyyən edilib aradan qaldırılması, həmin hüquqa zidd əməllərə həssas əhali qruplarının müdafiəsi sahəsində fəaliyyət diqqət mərkəzində olmuşdur. Ötən ilin ən mühüm hadisələrindən biri Azərbaycan Respublikası Prezidentinin sərəncamı ilə insan alverinə qarşı mübarizəyə dair sayıcə 4-cü milli fəaliyyət planının təşkilənməsi olmuş və bu konseptual sənədlə icrası 2020-ci ildə nəzərdə tutulan tədbirlər yerinə yetirilmişdir. Konkret olaraq, xarici dövlətlərdə müəyyən edilmiş insan alveri qurbanları Azərbaycana qayıdış şahidnaməsinin verilməsinə görə dövlət rüsumundan azad edilmişdir. Yaşayış yeri və doğulduğu yer üzrə qeydiyyat haqqında Azərbaycan Respublikası Qanununun tətbiqi haqqında əsasnamədə əcnəbi və vətəndaşlığı olmayan insan alveri qurbanlarının yaşayış yeri üzrə qeydiyyata alınmasının proseduru təsbit edilmişdir. Azərbaycan Respublikasında məhşə zorakılığı ilə mübarizəyə dair 2020-2023-cü illər üçün milli fəaliyyət planında da və Azərbaycan Respublikasının uşaqlara dair 2020-2030-cu illər üçün strategiyasında qadınların və uşaqların insan alveri təhlükəsindən müdafiəsinə yönəlmiş tədbirlər də nəzərdə tutulmuşdur. Nazirlər Kabinetinin insan alveri ilə mübarizəni tənzimləyən aidiyyəti qərarlarına qurbanların ödənişsiz psixoloji yardım almaq hüququ və həmin yardımın göstərilməsinin xüsusiyyətləri barədə normalar əlavə olunmuş, psixoloji reabilitasiya və psixoloji korreksiya qurbanlara göstərilən xidmətlərə aid edilmişdir. Koronavirus pandemiyası ilə əlaqədar ölkəmizdə sosial izolasiya tədbirlərinin tətbiqinə başlandığı 2020-ci il 14 mart tarixinə dək olan müddətdə Daxili İşlər orqanları tərəfindən səhiyyə qurumlarının həkim mütəxəssisləri və psixoloqlar cəlb olunmaqla insan alveri ilə bağlı orta ixtisas və ali təhsil müəssisələrində 350-dən çox görüş, yığıncaq və konferans keçirilmişdir. Sonrakı dövrlərdə maarifləndirmə işi onlayn formatda təşkil olunmuşdur. Təhsil Nazirliyi, İnsan Alverinə Qarşı Qeyri-Hökumət Təşkilatları Koalisiyası və Asan Könüllərinin iştirakı ilə İnsan alverinə qarşı mübarizə gününə həsr olunmuş virtual görüş keçirilmişdir. Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi tərəfindən təşkil olunmuş daha 10 tədbirdə iştirakçılara məcburi əməyin, xüsusən uşaq əməyinin istismarının qarşısına alınması yolları, müvafiq qanunvericinin tələbləri izah edilmiş, habelə Mədəniyyət Nazirliyi Respublikanın 13 şəhər və rayonunda 20-dən çox webinar və iclaslar keçirilmişlər. Xarici ölkələrə gedən vətəndaşların, eləcə də ölkə ərazisindən tranzit istifadə edən və Respublikaya gələn əcnəblərin insan alveri təhlükəsi barədə məlumatlandırılması davam etdirilmiş, bu məqsədlə 12.000 maarifləndirici vəsait hazırlanıb, aidiyyəti hökumət strukturlarına təqdim olunmuşdur. Dövlət sərhəd və dövlət miqrasiya xidmətləri tərəfindən beynəlxalq marşrutlarda hərəkət edən şəxslərə Azərbaycan, İngilis və Rus dillərində insan alveri riskləri,
bu növ təhlükəylər üzləşdikləri zaman müraciət edə biləcəkləri qurumlar haqqında maarifləndirici buketlər paylanmışdır. Azərbaycan Respublikasının Prezidenti yanında qeyri hökumət təşkilatlarının dair Dövlət Dəstəyi Şurası insan alverinə qarşı mübarizə sahəsində ümumilikdə 31 tədbir keçirmiş, ailə, qadın və uşaq problemləri üzrə Dövlət Komitəsinin nümayəndələri isə 15-ə yaxın televiziya və radio kanalında, həmçinin elektron kütləvi informasiya vasitələrində maarifləndirmə xarakterli verilişlərdə iştirak etmişlər. İnsan alverinə qarşı mübarizədə görülmüş işlərin ictimaiyyətə çatdırılması məqsədi ilə müvafiq məlumatlar Daxili İşlər Nazirinin İnsan Alverinə Qarşı Mübarizə Baş İdarəsinin internet səhifəsində yerləşdirilmişdir. Əvvəlki illərdə olduğu kimi, təbliğat işinin təşkilində qeyri hökumət təşkilatları koalisiyasının, vətəndaş cəmiyyəti institutlarının və kütləvi informasiya vasitələrinin böyük əməyi olmuşdur. Eyni zamanda qeyri hökumət təşkilatlarının insan alverinə qarşı mübarizəyə dair təqdim etdiyi 20 layihə Azərbaycan Respublikasının Prezidenti yanında qeyri hökumət təşkilatlarında Dövlət Dəstəyi Şurası tərəfindən 172,5 min manat vəsait ayrılmışdır. İnsan alverinə qarşı mübarizə sahəsində fəaliyyət göstərən mütəxəssislər, o cümlədən hüquq mühafizə orqanlarının əməkdaşları üçün təlim və treninqlərdə pandemiya ilə bağlı hökumət tərəfindən müəyyən edilmiş tələblər çərçivəsində baş tutmuşdur. Daxili İşlər orqanlarının rəhbər heyətinin Əməliyyat və İstintaq Qurumları əməkdaşlarının cəlb olunduğu ixtisas artırma kurslarında insan alveri ilə mübarizənin xüsusiyyətləri nəzərə çatdırılmış və xüsusi polis qurumunun nümayəndələri həmin tədbirdə təlimatçı qismində iştirak etmişlər. Yetkinin yaşına çatmayanlarla iş strukturlarının 150-ə yaxın zabitin iştirakı ilə keçirilmiş treninqlərdə isə insan alverinin qurbanı olan uşaqların aşkarlanması və müdafiəsi ilə bağlı mövzular tədris olunmuşdur. Bununla yanaşı, Ədliyyə Nazirinin və Vəkillər Kollegiyasının iştirakçılığı ilə hakimlər və vəkillər üçün təşkil olunmuş ixtisas artırma kurslarında insan alveri probleminə ayrıca mövzu olaraq yer verilmişdir. İnsan alveri ilə bağlı əksər cinayətlərin transsərhəd xarakteri daşıması nəzərə alınaraq hesabat dövründə xarici tərəfdaşlar və təşkilatlarla qarşılıqlı əlaqələrin gücləndirilməsi də diqqət mərkəzində olmuşdur. Mənşə və təyinat ölkələrin əlaqədar dövlət orqanlarının nümayəndələri ilə görüşlər zamanı, məlumat mühəndisinin intensivinin artırılması, qurbanların öz ölkələrinə qaytarılmasının sadələşmiş mexanizmləri, axtarışa elan edilmiş təqsirləndirilən şəxslərin ekstradisiyası və digər vacib məsələlər ətrafında fikir mübadiləsi aparılmışdır. İnsan alverinə qarşı mübarizədə əməkdaşlığın perspektivləri Beynəlxalq Miqrasiya Təşkilatının, Amerika Birləşmiş Ştatının Beynəlxalq İnkişaf Agentliyinin və bu ölkənin Azərbaycandakı səfirliyinin təmsilçiləri ilə görüşlərdə də müzakirə edilmişdir. Vafiq sahədə Birləşmiş Millətlər Təşkilatının Narkotiklər və Cinayətkarlıq İdarəsinin Avropa Şurasının İnsan Alverinə Qarşı Mübarizə üzrə Ekspertlər Qrupu Kreta'nın Beynəlxalq Miqrasiya və Beynəlxalq Əmək Təşkilatlarının hesabatları öyrənilmiş, təklif və tövsiyələri nəzərə alınmış, bütövlükdə həmin donor təşkilatlarla əməkdaşlıq gücləndirilmişdir. Ümumən, Daxili İşlər Nazirliyinin 40-a yaxın ölkənin aidiyyəti dövlət strukturları ilə imzaladığı 100-dən çox müqavilə insan alverinin qurbanı olan Azərbaycan vətəndaşlarının yerini digər dövlətlərdə operativ müəyyən edilməsində, həmin cinayətləri törədənlər haqqında məlumatların toplanmasında, razılaşdırılmış tədbirlərin keçirilməsində bu gündə real nəticələr verməkdədir. Hörmətli millət vəkilləri, insan alverinin geniş yayılmış formalarından olan məcburi əməklə mübarizə sahəsində vəzifələr də planlı şəkildə yerinə yetirilmişdir. Pandemiya dövründə həyata keçirilən məşğulluq proqramı çərçivəsində 100 min nəfərin işlə təmin olunması və 12 min ailənin özünə məşğulluq proqramlarına cəlb edilməsi vətəndaşların məcburi əməyin qurbanına çevrilməsi riskini əhəmiyyətli dərəcədə azaltmışdır. Bu xüsusda qeyd edilməlidir ki, ölkə üzrə bağlanılan əmək müqavilələrinin sayının xeyli artması, eləcə də işsiz və iş yerini müvəqqəti itirmiş şəxslərə dövlət tərəfindən 450 milyon manat vəsaitin ödənilməsi, qeyri-formal məşğulluğun azalmasında və məcburi əmək cinayətlərinin profilaktikasında mühüm amillərdən olmuşdur. Vətəndaşlara xidmət və sosial innovasiyalar üzrə Dövlət Agentliyinin Əmək Münasibətlərinin Monitoring Mərkəzi tərəfindən tikinti sektorunda
həyata keçirilən nəzarət tədbirləri də əmək münasibətlərinin rəsmiləşdirməsində ciddi irəliləşdirən olduğunu göstərmişdir. Belə ki, əvvəlki illərdə tikinti obyektlərinin inşası ilə məşğul olan işçilərin təxminən 34% əmək müqaviləsi bağlanmadan çalışırdısa, hazırda bu göstərici 13% dək azalmış və bu müsbət təmayül davam etməkdədir. Monitorinqlər zamanı 67 nəfərin əmək yaxud xidməti müqavilə olmadan işləməsi aşkarlanmış və bununla əlaqədar aidiyyəti təşkilat barədə toplanmış materialı baş prokurorluğa göndərilmiş, 4-ü inzibati qayda cəmələndirilmişdir. Hesabat ilində həyata keçirilmiş əməliyyat axtarış tədbirləri ilə Respublika üzrə cəmi 5 məcburi əmək faktı müəyyən edilmişdir. Bu cinayətlərin 9 qurbanının ölkə daxilində kənd təsərrüfatı sahəsində istismar edildiyi məlum olunmuş və hər bir fakt üzrə istintaq aparılaraq təqsirkar şəxslər məhkəmə məsuliyyətinə verilmişdir. Uşaq əməyinin istismarının qarşısının alınması məqsədi ilə keçirilmiş reydlər zamanı ailə mühitindən, pedagoji və ictimai təsir vasitələrindən kənarda qalan, küçələrdə işləyən və dilənçilik edən 370 uşaq aşkar edilmişdir. Aparılmış yoxlamalar həmin uşaqların məcburi əməyin qurbanı olmadığını, lakin onların, demək olar ki, hamısının Azərbaycanda uzun illər məskunlaşmış qaraçı ailələrindən olduqlarını göstərmişdir. Müvafiq istiqamətdə araşdırmalarla məlum olmuşdur ki, onların valideynləri dövlətdən ünvanlı sosial yardımlar almalarına, əksəriyyətinin bələdiyyə və pay torpaqlarının olmasına baxmayaraq, müxtəlif bəhanələrlə işləməkdən boyun qaçırır, yalnız özlərində peşə seçdikləri və azyaşlı uşaqların da cəlb etdikləri dilənçiliklə məşğul olurlar. Qeyd edilən şəxslər də daxil olmaqla, övladlarının təlim tərbiyəsi ilə bağlı, üzərinə düşən vəzifələri yerinə yetirməyən 120 valideyn barəsində inzibati tənbih tədbirləri görülmüşdür. Bununla bərabər, müvafiq problemlərin aradan qaldırılması, uşaqlara qayğı və yardımların göstərilməsi məqsədilə yerli icra hakimiyyətləri yanında komissiyalara, qayımlıq və himayə orqanlarına 450 material göndərilmişdir. Yeri gəlmişkən, məlumat üçün diqqətə çatdırım ki, azyaşlara tütün məlumatlarının satılması faktlarına görə 1568 şəxs inzibati məsuliyyət cəlb edilmişdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin əməkdaşları 2020-ci ildə övladlığa götürülmüş, qayımlığa və himayə verilmiş, 120 uşağın yaşadığı ünvanların maritoniklə keçirmiş, hər birinə zəruri sosial yardımlar göstərmişlər. Vafiq maritoniklər həmçinin yerli icra hakimiyyəti orqanlarının qayımlıq və himayəçilik komissiyaları tərəfindən 277 uşağın yaşadığı ailələrdə aparılmışdır. Belə yoxlamalar zamanı övladlığa götürülmüş uşaqların hüquqlarının pozulması hallarını aşkarlanmamışdır. İnsan alveri cinayətlərinin aşkarlanması və təqsirkar şəxslərin məhkəmə məsuliyyətinə cəlb olunması sayəsində əməliyyat axtarış tədbirləri də səmərəli olmuşdur. Nəticədə 155 insan alveri, habelə insan alveri məqsədi ilə, sənədlərlə, qanunsuz hərəkətlərlə əlaqədar 40 cinayət qeydə alınmışdır. 2019-cu ildə müqayisədə sözü gedən hüquqa zidd əməllərin sayının 14 fakt və ya 7,15% artması, əvvəlki illərdə törədilmiş latent xarakteri daşıyan bu cinayətlərin daha çox aşkarlanması ilə əlaqədar olmuşdur. Məcburi əmək cinayətlərinin hamısı, insan alveri cinayətlərinin isə 98% açılmış, onları törətmiş 7 nəfərdən ibarət 3 cinayətkar qrup zərərsizləşdirilmişdir. Həmin cinayətlərə görə başlanmış cinayət işləri üzrə 20 nəfər təqsirləndirən şəxs qismində cəlb edilmişdir. Cinayət məsuliyyətinə cəlb edilmiş şəxslərin sayının aşkarlanmış faktlara nisbətdə az olması, bir insan alverçisinin bir neçə qurbanı istismar etməsindən irəli gəlməklə, bu növ cinayətlərin xarakterik əlaməti kimi qeyd olunmalıdır. Axtarışda olan 23 təqsirləndirən şəxsdən onu tutulmuş, xarici dövlətlərdə gizlənən qalan 13 nəfərin aşkarlanıb ölkəyə ekstradisiya olunması üzrə hazırda lazımlı tədbirlər görülür. Məhkəmələr tərəfindən ittiham hökmü çıxarılmış 15 nəfərdən 12-si azadlıqdan məhrum etmə cəzasına məhkum olunmuş, 2 nəfər şərti məhkum edilmiş, 1 nəfərin cəzası təxirə salınmışdır. Müəyyən edilmiş 94 insan alver qurbanından 93-ü Azərbaycan Respublikasının vətəndaşı, biri əcnəbi olmuşdur. Onlardan 81-i cinsi istismar məqsədi ilə Türkiyə Respublikasına, 4-ü Birləşmiş Ərəb Əmirliklərinə aparılmış, 9-u ölkə daxilində məcburi əməyə məruz qalmışdır.
Zərər çəkənlərdən 80-i Daxışlar Nazirinin sığınacağına yerləşdirilərək hər birinə tibbi, psixoloji, hüquqi yardımlar göstərilmiş və sosial xidmətlərlə əhatə olunması məqsədi ilə qeyri-hökumət təşkilatlarına yönləndirilmişdir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin insan alveri qurbanları üçün yardım mərkəzində 90 qurbanın reabilitasiyası və reinteqrasiyası üçün zəruri tədbirlər də görülmüşdür. Nəticə etibarilə onlardan 13-si işlə təmin edilmiş, 25-i peşə kurslarına göndərilmiş, 58-i ailələrinə qaytarılmış, 9-una şəxsiyyəti təsdiq edən sənədlərin alınmasında köməklik göstərilmiş və hər birinə 700 manat bir dəfəlik müavinət ödənilmişdir. Qurbanların övlətləri də diqqətdə saxlanılaraq 12 uşaq məktəbə qədər təhsil proqramına cəlb olunmuş, 9-unun atalığı müəyyən edilərək aliment alması, 14-ünə doğum şəhadətnaməsinin verilməsi təmin olunmuşdur. Xarici ölkələrdə əmək fəaliyyəti, təhsil, əcnəbilərə nikah, məişə zorakılığı, miqrantların müvəqqəti qeydiyyatı, övladlığa götürmə və digər məsələlərlə əlaqədar qaynar xətt telefon xidmətinə daxil olmuş 5705 müraciət araşdırılaraq qanuna uyğun ölçülər götürülmüş, təşəbbüskarlara zəruri izahatlar verilmişdir. İnternet informasiya resurslarının və kütləvi informasiya vasitələrinin gündəlik monitorinqində aparılaraq insan alveri, onun müxtəlif formaları və ictimai mənəviyyət əleyhinə olan 370-ə yaxın hüquqa zidd əməl barədə məlumat aşkarlanmış və hər bir üzrə qanuna uyğun tədbirlərin görülməsi təmin edilmişdir. Hörmətli millət vəkilləri, Azərbaycan insan alveri ilə bağlı 4-cü milli fəaliyyət planını qəbul etməklə qeyd olunan sahədə institusional islahatları davam etdirməkdə, Dünya Birliyinin göstərdiyi səylərə dəstək verməkdə israrlı olduğunu bir daha təsdiqləmişdir. Bugün yeni milli fəaliyyət planının uyğun olaraq insan alveri və məcburi əmək faktlarının vaxtında aşkarlanması, təqsirli şəxslərin müəyyən edilib məsuliyyətə cəlb olunması, qurbanların müdafiəsi, cəmiyyətə reinteqrasiyası və digər vacib istiqamətlərdə aidiyyəti dövlət orqanları və vətəndaş cəmiyyəti institutları ilə qarşılıqlı əlaqədə sistemli iş aparılır. Birləşmiş Millətlər Təşkilatının sonuncu hesabatına görə dünya üzrə əhalinin hər 100 min nəfərinə 13 qurban düşdüyü halda Respublikamızda bir nəfər təşkil edir. Bu və digər müsbət məqamlar həm də ölkə iqtisadiyyatının inkişaf tərəflərinin qorunub saxlanması, əhalinin məşğulluğunun və həyat səviyyəsinin davamlı olaraq yaxşılaşması sayəsində dövlətin ortaya qoyduğu böyük bir fəaliyyətin nəticəsidir. Bütün bunlarla yanaşı, insan verilə mübarizədə görülmüş işlər də çoxdur. Növbəti illərdə qarşıda duran hədəflər, cinayət təqibinin, əməliyyat axtarış fəaliyyətinin, maarifləndirmə işinin, qurbanların müdafiəsi və sosial reabilitasiyası üzrə fəaliyyətin səmərəsini daha da artırmaq, beynəlxalq əməkdaşlığı inkişaf etdirməkdir. Bu istiqamətdə zəruri tədbirlər Azərbaycan Respublikasının qanunlarına, dövlət başçının fərman və sərəncamlarına, ölkəmizin beynəlxalq öhdəliklərinə uyğun aracılıqla davam etdirilir. Məruzənin sonunda insan verilən mübarizənin hüquqi bazasının təkmilləşdirilməsində, bütövlükdə bu mühüm sahədə bütöv siyasətinin, dövlət siyasətinin həyata keçirilməsində bilavasitə iştirak etdiyinizə və səmərəli əməkdaşlığa görə sizə, həmçinin vətəndaş cəmiyyəti institutlarına və media nümayəndələrinə dərin minnətdarlığımı bildirirəm. Diqqətinizə görə sağ olun.